Salam dostlar, hər vaxtınız xeyir, layihəmizə olduğumuz yerdən davam edək. Keçən videoda biz bir borddan, uzun müddətli borddan məlumatımızı şəxsi cari işlər moduluna əlavə edib və onun üzərində əmlaklar aparmaq haqqında danışdıq. Xatırlatma üçün bir də deyim ki, bizim uzun müddətli işlərimiz planladığımız, fikrimizdən keçən və bütün qeydlərimizdir, hansı ki burada özünü göstərib. Fərz edək ki, bura yazıram. Dostum plankəsə X kitabını göndərmək və yaxud da vermək. Fərz edək, ağlıma gəlib və yaxud da dostum məndən xahiş edib ki, hər hansı bir kitabı ona verim, o da oxusun. Və bu barədə özümə bir qeyd yazmışam. Və qeydlərimi mütəmadi gözdən keçirdirəm, nəzərdən keçirdirəm. Və baxıram ki, mənim hal-hazırda bir boş vaxtım var. Bir dostumla görüşmək istəyirəm. Və baxıram ki, məsələn, filankəs adlı bir dostum var. Həmin o filankəsə mən bu kitabı verə bilərəm. Gəlirəm həmin taskın üzərinə, atıram bunu. Şəxsi cari işlərə avtomatik köçürüldü. Keçən videoda internetimiz aktiv olmadığına görə bu olmamışdı. Fikir verin, gəldi bura. Və getdim mən dostumla görüşdüm. Əgər görüşü istəsəm, zaman modulumuzda kalendardan görüşdə təyin edə bilərik. Təbii ki, əvvəlcədən dostumuzla razılaşırıq, vaxtı təyin edirik və kalendarımıza da əlavə edə bilərəm ki, mən həmin günə və yaxud həmin saatda digər bir iş salmayım və həmin işi icra elədi, kitabı təhvil verdim və bundan sonra gəlirəm həmin taskın üzərinə. 3 düymə, 3 nöqtə işarəsi var. Buradan arxivləşdirə bilərəm taskı və görünmür. Əgər istəsəniz ki, sizin icra elədiyiniz tapşırıqlar gözünüzün önündə olsun, belə bir təcrübə də var. Yeni bir list yarada bilərsiniz, yaza bilərsiniz, tamamlandı. Məsələn, həmin taskı fərz edək ki, məsələn, bu taskımızı biz tamamlamışıq, sürüşdürməklə bura da əlavə edə bilərik. Və nəticədə, gəlin, set limit verək, deyək ki, fərz edək, 555 yazıq bura. Neçə taskımızı tamamlamamız barədə də baxa bilərik. Mən bunu eləmirəm. Səbəbini izah edeyim, niyə eləmirəm. Birinci, ona görə eləmirəm ki, həddindən artıq məlumat çoxluğu gözümün önündə olanda üzr istəyirəm. Mənim üçün daha qarışıq olur. Ona görə tərəfdarıyam ki, həmin taskı arxivləşdirək. Məsələn, bu taskı deyək ki, bu gün üçün sistemli həyat layihəsi ilə bağlı yeni videonu çəkmək. Hal-hazırda çəkmişəm və arxivləşdirə bilirəm. Bu nə üçün bu formada yerinə yetirir? Bunu izah edeyim. Çox kritik bir məqam var. Əgər siz yerinə yetirdiyiniz layihələri görəndə motivasiya olursunuzsa və bu sizdə təkəbbürlülük hissini yaratmırsa, bunu əlavə edə bilərsiniz tamamlandıya. Əgər belə bir qorxunuz varsa ki, gördüyünüz işlər sizi təkəbbürlü eləyəcək və sizi mənfi bir yerə aparacaq, onda tövsiyə edirəm ki, belə bir list yaratmayasınız, arxivləşdirəsiniz. Əgər nə vaxt istəsəniz ki, baxasınız hansı işlər reallaşıb, arxiv kart hissəsindən baxın, bu hissəyə daxil olmaqla arxivləşdirilmiş kartlarınızı, qeydlərinizi görə bilərsiniz. Bunu etməkdə məqsədimiz bizi daha motivasiyalı saxlamaqdır. Yəni, əgər biz baxıb nə vaxtsa bilmək istəyirsə, hansı taskları yerinə yetirmişik, bunu görə bilərik və yaxud da hesabatlılıq üçün görə bilərik və yaxud da ki, hər hansı qeydlər əsasında növbəti tasklarımızı formalaşdıra bilərik, qeydlərimizi formalaşdıra bilərik. Yəni, bütün bunlar bizə imkan verir ki, özümüzü analiz edək. Burada bir list yaratdıq, tamamlandı listi. Mən bunu listi move edirəm, yəni köçürdürəm silinənlər moduluna.
Baxın, bura əlavə edəcəm. Və gördünüzsə ekranda ancaq 2 list qalmış oldu. Növbəti videoda digər məsələlər haqqında danışacağıq. Bu qədər.